Yeri gelmişken onda qeyd edək ki, Azərbaycan ərəb ölkələrinə soğan ixracına başlayıb. Bununla yanaşı faraş kartof ixracına da start verilib və fermerlər də məhsuldarlıqdan razıdırlar. Doğru hektar yerləmişəm. Məhsulum da keçən ilkindən çoxdur. Bu soğanları bir setkasını 1 manat 80 qəpiyə 2 manata satırıq. Yəni bu cür kalibri soğanlarda da seçim edirik, bunu setkasını 6 manata satırıq. Fermer ümidlidir. Becərdiyi soğanın alıcısı çox olacaq. Artıq bu ilin aprel ayında ölkəmizdə 1000 tondan çox soğan ixrac edilib. Rusiya, Gürcüstan, Birləşmiş Ərəb Əmirlikləri ilə yanaşı ümumilikdə faraş soğanın 7 ölkəyə ixracına start verilib. 2020-ci ilin ilk 4 ayında ölkədən 2000 tondan çox soğan ixrac edilib. Soğan ixracının əsas hissəsi faraş soğan istehsalıyla bağlıdır. Bu il isə faraş soğan istehsalının 90 min tondan çox olacağı gözlənilir. Bu da keçən ilin eyni dövrlə müqayisədə təqribən 30%-lik artım deməkdir. Artıq faraş kartofun ixracına da start verilib. İxracın böyük hissəsi 90%-i Rusiyanın payına düşür. Sonrakı yerlərdə Ukrayna, Belarus, Gürcüstan və Moldova gəlir. Fermerlər kartofun məhsuldarlığından da razıdırlar. Bu illəri 2 hektar artırmışıq. Məhsuldarlıq keçən ilə baxanda bu illər yaxşıdır. 25-30 ton arası verəcəklər. Bu ilin kartof ixracı keçən ilin müvafiq dövlə müqayisədə 33,3% çoxdur. İxracın artımı istehsalın artımı ilə əlaqədardır. Qeyd edim ki, bu il 2020-ci ilin ilk 4 ayında 46 min ton kartof istehsal olunmuşdur. Ümumilikdə bu il 140 min tona yaxın faraş kartof tədarükü gözlənilir. Hazırda soğanın 1 kiloqramı yerində 23 qəpik, bazarda isə 35-40 qəpik arasında dəyişir. Faraş kartofun pərakəndə satışı isə 65 qəpik 2 manat arasındadır. Zümrüd Tahirqızı, Zahar İsmailov, Vicay Cahangirli, ATV Xəbər.